Günaydın. Birinci günüdür bugün. Saat, qoy görüm saatim düz işləyir. Saatim düppədüz işləyir. 13.45 və 5 gəlin başladı. Artıq final həftəsidir. Yəni yarım final. Aygün isə, Aygünün belə deyək də qazancı əməlli başda oldu. Niyə? Deyirəm, insanın şansı var. İnsanın uğuru öz əlindəymiş. Həftələr ərzində yaylıq qazanmaya, yarım finala qədər gəlib çatdı. Niyə-niyəsini ötən həftə baş verən o anlaşılmazlıq nəticəsində bildiniz ki, Günel yarışı tərk etdi. Ən güclü rəqibiydi. Beləliklə, biz başlayırıq. Siz necəsiniz? Yaxşısınız? Mən əminəm ki, bu dəqiqə bağda. Həyətdə, çünki ev istidir, bəlkə də elə evdə, kafedə, nə bilimi, ürəyiniz avtomobildə harada istəyir, beş gəlinə baxan tamaşaçıların sayı çoxdur və bilirəm ki, elə hal-hazırda da izləyirsiniz ki, bugün nə baş verəcək. Bugün demişkən, biz elə hazırlaşırıq komanda şəklində, saraya gedirik. Niyə? Çünki saray qəsəbəsi ərazisində yerləşən Bolmartla başlayırıq işimizi və sonradan yenidən qayıdacaq bura və nələr olacaq siz birazdan görəcəksiniz. Elə birazdana baxın, yəni anonsları izləyin, biz də gedirik. Gəlirəm, gəlirəm! Çağırırlar məni gedirəm. Necəsiz? Yaxşısız? Ay belə həmişə yaxşı olun. Elə isə başlayırıq, 5 gəlin efirdədir. Biz isə Bolmartdayıq. Bolluq olsun, maşallah, yenədən ambarda. Asif müəllimə təşəkkür etmək istəyirəm. Saray qəsəbəsi ərazisində yerləşən Bolmartın bu hissəsinə nəzarət edən rəhbərliyə. Yenə də bizi bu cür gözəl işlə, tapşırıqla, yarışla təmin etdi. Keçən dəfə nə paketləyirdiniz? Mərci. Bu dəfə ağzımızı şirin eləyib, konfet paketləyəcək. Yəni, bu biraz belə deyək də boşdur. Bura bir 3 dənə, 4 dənə konfet də əlavə etmək olar. Çünki konfetlərin həcmi iridir. Qızlar, 10 dəqiqə vaxt. Artıq iş prosesini bilirsiniz. Elə isə biz başlayırıq. Nə başlayırıq? 10 dəqiqəmiz getdi. Keçən dəfə bacarmadın, Aygün, bəlkə bu dəfə nəsə eləyəsən, heç indi də eləyə bilmirsən. Mərci deyil ki, tökəsən, dağıdasan. Konfetlərdir də. İndi də deyəcək ki, əllərim torbanın içinə girmir, eləmi? Aygün, gəl bura, deyim. Aha, baxın, Səbinə də... Aytən də çox qəşəng, ikisi də baxın, necə gözəl paketlədilər, əla və baxaq görə qızımız. Elə bir biraz arıqlamısan. Mən də hiss etdim. Hətta yanağının belə batmasından hiss etdim. Altıncı dəqiqəmiz də tamam olur. Cəmi 4 dəqiqəniz qalır qızlar. 4 dəqiqə ərzində kim nə bacardı, bacardı. Amma Aygün əminəm ki, yenə də geriləyəcək. Çünki konfet sayı azdır. Burada maşallah hesablamaq lazım. Burada amma gözə yarı bilirsən ki, haradasa bir 5 dənə, 6 dənə var. Salam, son 30 saniyə... Nə oldu? Ay Allah, dağıtdılar, tökdülər ebraları. Son 30 saniyə. Getməyə dəyməz. Getməyə dəyməz. Sən elə orada ancaq 30 saniyə iş görərsən. Və salam.
Son 20 saniyə və qızlar işi yekunlaşdırdı. Biz Bolmartdayıq, Saray qəsəbə sərasində yerləşən Bolmartda. Bu dəfə də ambara düşdük, çünki burada iş çoxdur. Keçən dəfə mərci paketləyən qızlarımız bu dəfə ehtiyac yoxdur, qızım. Bu dəfə konfet paketlədilər və sonuncu tapşırığımız da beləcə. Yəni, sonuncu iştirakçımız da gəlsin. Düz 10 dəqiqə tamam oldu. Hesabla. 9 dənə. 9 ədəd. 1. 9, 10, 11. Görürsən, biraz da cəld olsaydın, eyni olardın. Nə qədər gəldi? 2, 4, 6, 7, 8, 9, 10, 11, 12. Aferin. 12 ədəd Aytən, 11 ədəd Səbinə və 9 ədəd də bizim topuşumuz, yəni Aygün. Nə sənə çətinlik yaradır da Aygün bu dəfə? Yenə də aparat. Nə aparatı? Aparatın üçü də işləyir. Bilirsiniz, Mətən xanım, birincisi işləmirdi, digər ikisi işləyirdi də. İkincisi də sonradan ışığı yanmadı, işləmədi. Sadəcə bir aparat qaldı. O biri də işləyir, sadəcə o biri isti deyil. Yəni ki, yapışdırmaq mümkün deyildi. Sadəcə biri ilə üç qızımız, üç nəfər. Yəni ona görə gecikdin. Nə bilim, da nə deyim ki? Yıxdıq aparatın üstünə indi. Həmişə belədir. Biz nəyə bacarmasaq, kimisə üstünə yıxmağa bacarırıq axı. Vəssalam. Qızlar ona görə qalib oldular ki, qalib əslində heç sayılmırdı. Bir dənə Aytəndə sayılırdı. Çünki Səbinədən də üstü iki dənəsi, daha doğrusu bir dənəsi, yəni ki, öndə idi. Ona görə ki, da mən də o cürünə konfetləri belə doldursaydım, şişqoş vəzrətində olardı da. Aygün yenə həmişəki kimi bahanə eləyir ki, ay, mənim aparatım işləmədi, belə elə. Niyə bizim aparat işlədi, sən işləyə bilmədin, Aygün? Bacarmaq lazımdır. Çox danışmaqdansa, çox iş görmək lazımdır. Həmişəki kimi, mərcidə olduğu kimi Aygün geri qaldı. Bir dənə də bahanəsi oldu ki, paketləyə bilmədim, aparat işləmirdi. Əslində biz də əziyyət çəkirdik, amma Aytən 12 yığdı, mən 11 yığdım. Aygün təbrik edirəm, ona görə çox sevinirəm ki, bizdən geri qaldı. Hava istidir. Tamila xanım, Aycan. Sizin sahədə hava necədir? Əla. Sərindir. Bəli. Aha, mən ki, həmişə sərindir. Aa, niyə? Barışdın Nurəddin müəllimlə? Əyib deyil. Ay, o da görə sərindir də. Həyat yoldaşını bu qədər sevəndə insana həmişə sərin olur. Nəyini yəqdər? Çox sağ ol. Siz necəsiz qızlar? Yaxşı. Yaxşı, sən lap yaxşısan. Bir mənə bax görüm. Yaxşısan, pis deyilsən. Səbirsən, yaxşıdır qızımız Aytən. Mən istəyirdən əlləşirəm. Elə, çalışırıq, vuruşuruq, cehiz uğrunda yarışırıq. Bəli, və bugün əslində deyəcəksiniz ki, bunun pomidoru hanı, o dəqiqə biber, badımcan olanda deyirlər ki, yəqin ki, dolma pişirəcək. Biz pişirəcəyik dolma, amma bu dolmanın adı dolmadır. Sadəcə necədir bu? Bu qasanda pişiricik, özlə bunu qaynatacaq. Bir dəqiqə, bir dəqiqə. O biri dolmalar harada pişir ki, bəyəm? Onlar da qasanda pişir, də? Onlar tavada pişir, ümumiyyətlə. Bəli. Niyə, yarpaq dolması tavada pişir? Yarpağı demirəm. Badımcan söp dolmasından danışıram. Badımcanları biz iki yerə böləcəyik. Necə böləcəyik? Tən ortadan. Təmizləyik. Burasını kəsdik. Bəli. Bunu ortadan belə bölürük. Eləmi bunu? Bəli, bax, özləri təmizləyik. Mənə iş bıçaq da lazım deyək. Bölürük. Bunu ortadan bölüb, biz bunu duzlu suda pörtəcəyik. Aha, bunu ortadan bölürük, duzlu suda pörtlədirik. Nə qədər müddətə pörtlədirik bunu? 5 dəqiqə. Elə bil ki, o səbzi qorumaq üçün göyərti töküb pörtürük. Anladım, anladım. Sonra, yəni bunu ətlə də, toyuğun döşəti, fili ilə də eləmək mümkündür. Hər şey, bəli. İndi qızlar o ət məsələsində özləri baxacaq. Yəni bu qiymə olacaq, yoxsa necə? Bu qiymə olmayacaq, bu çiy olacaq. Ha, çiy olacaq. Bəli, buna soğan qatıcıyıq, istiyotusu. Duzu, istiyotu, ədavası. Bəli. Sonra, bunu nə tər eləyəcək, bunu? Bir pörtlədik, sonra? Bunu için çıxartmırıq. Pörtləyəndən sonra
Balaca bu çünki yumşalacaq. Yumşalacaq, onu belə genişləndiririk. Bir balaca, aha. Həmən bu çiğ ətəyi içinə doldururuq. Doldururuq. Bunu bu formada belə qazana qoyuruq. Uzun-uzun. Bəli. İstədir bu? Ancaq, yox. Daha dətləyəm də qursuz. Deməli, altını heç vaxtı kesməkdir. Bir dəhəm burası iki yerdə bölmüşük. Bunun indi altı belədirsə, bu belə qalacaq. Bəli. 16 yumrudur. O necə qalacaq? O 6 yumrudursə, yenə belə birləşdirəcək bir-birinə. Bu formada qalacaq. İki yerə ki, böləcəyik hamısına. Qalacaq? Bəli, qalacaq. Qalmasa da, indi bu pişəcək. Bir damcı, balaca kəsmək olar. Bir ismaq beləncəyilə. Yəni, bir oturacaq eləyə. Bəli. İstəyirəm tamaşaçılar da bilsə, mən iki dəfə tuturam. Yox, eləyəcək elə. Çox daxtacaq. İndi bir dəqiqə. Bibəri də həmçinin elə, hə? Yoxsa buradan kəsirik, ya buradan... Yox, bibər eləməyəcək. Bibəri üstünlə sadəcə dilimləyib. Üstünü bağlayacaq. Bu sırf badımcan dolmasıdır. Ancaq badımcandır. Bibəri elə belirliyirik. Dadı, tamı çıxana qədər. Sonra bizim tarlanın pomidorundan da biriz əlavə eləyəcək ona. Ondan sonra sumaq suya qarışdırıb. Altına yağın. Bu hara mətbəxidir? Bu bizim mətbəx deyil. Türk mətbəxidir. Ooo! Bizim qardaşlarımız. Yiyən kimi başlayacaq türetki mahnılar oxumağa. Nə olar? Hə, bir dən mahnı oxu görüm türkçə. Gülürə. Aa, yapma ya kız. Sən. Beləliklə, Tamila xanım başlayır. Bizsə türetki mahnının sədaları altında işimizi davam etdiririk. Hadi bakalım, kolay gəlsin. Nan, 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 nan. Kolay isə başına gəlsin. Hə, kızlar, bax, göstərdim sizə bu formada. Baxın, əlimə. Bu formada iki yerə bölürsünüz. İri badımcan olacaq. İri, vəli, iki yerə. Belə, belə badımcanlar yaxşıdır. Bax, buna baxırsan. Hə, bundandır da onlar. Hə, bəsi nədir? Bir dənə götürüm, dəmə. Neçə dənə götürüm, tamam. Götür adama, üç dənə götürür. Domates, biber, patlıcan. Domates, biber, patlıcan. Bir anda bütün dünya karardı. Bu sesle sokaklar yankılandı. Domates, biber, patlıcan. Sabrina xanım. Bəli. Sakit, sakit. Ooo. Gülüşlərinlə. Pişir dadda elə qoy Elmirə xanımın qabağına görək dedi. Deyəsən, mənə də deyəsən, dozludur. Ya da deyəsən ki, dozsuzdur. Sən neyinirsən orada? Səni yoğururum. Səbən yoğura bilməzsən. Görərik. Görüşərik. Deyə, Aygün yoğurur. Var məni? Gönlətər yoğurur. Hələ mənim əlişlərimə gülür. Kim gülür? Deyə, yanındakı. Yanındakının adı var. Mən sənə deyirəm, filan kəsin yanındakı. Aygün xanım. Xanım demək, adım var, adınla müraciət elə, xanımı başqasına deyərsən. Baş üstə deyərəm, tək sən hələ şükür elə günə ki. Başındakı buludlar üstə, sonra get çıxıb götürərsən. Nə? Heç nə, eşitdiyin. Nə dedin hans? Deyir, başın buludlar üstə, sonra gedib. Tək yaxşı, mən yuxarda olum, sən mənə yuxarda. Ehtiyatda ol, birdən qanadın qırlar, düşərsən yerə. Aba. Dəhşətdir. Mən bilmirəm, bunlar yemək pişirmək öyrənilər, yox, buraları suçuluqla məşğuldular. Biraz əvvəl bağ-bağçanı suluyurdular. Elə bildilər, mən də bağın bir ağacıyam, məni də suladılar. Elə sarı çiçəyə, üstümü başımı su eləndir. Sən iyi deyil mi? Düzü çıxardırım. Sən yeməyinə başlayacağım, bu idi. Həndi görək. Qoqirə su işini yaxşı eləyirdin, yoxsa yeməyi. Yeməyimiz Türk mətbəxindəndir. Belə.
Her gün sənə heç duz verməmişdilər. Verməmişdilər, vermişdilər. Özün istədin ki, belə... Yox, həddən artıq çox tökmüşdüm ona. Badımcan zatdı, biraz belə duzu kəm olsun. Tökmüşəm, Tamil xan, badımcan özünü ayrıca duzlayıb qoymuşdunuz, yoxsa... Yox, yox, duzlamadım, duzlu suyun içində qaynatdım, çıxartdım. Hamısı eyni qaydada, intihası ətin özləri duzunu istəyirdi. O, ətin duzunu öz ağız dadlarını. Sağ olun qızlar, əlinizə sağlıq. Kəm kəsirinizi yaylıqda deyəcəm. O nə sifətdən getmək idi ki? Mən belə girdim. O, haçanla belə yeməyə başlamışsan? O cündən ki, beləsini datlayım, yazılamışam. Nə varmışsan? Göstü. Datlı yemək hazırlamışsan. Öndə baxacam onun dadına, duzuna. Bax da. Qoy elə səbirdən baxım. Biraz duzu azdır. Yaxşı ki, boynumu alırsan. Niyə almayayım ki? Niyə almayayım ki? Sənki kimi istiyordu deyil ki, ağzım acılandı. Çox sağ ol. Mən də sənə tuş. Yəni, cavab ateş olaraq. Yeməyin üstündə burnunu çəkmə. Yaxşı elinəm. Nətər yaxşı elisə, mən orada yemək dadacam. Dad da. Başa düşmədim. Yaxşı elinəm. Yeməyin üstündə dadı verəmə. Özüm bil. Yaxşını başqa yerdə eləyərsən. Burada eləyirəm. Burada eləyə bilməzsən. Niyə sən? Mən sənə icazə vermirəm yeməyin üstündə dadı verir, burnunu siləsən. Mən yaxşı eləyirəm. Yeməyin üstündə burada olur. Mən burada dayanmışdım. Gördüm nətərdə yanmışsan. Hə. Ayten, sən öz yeməyinlə danış. Sənin yeməyi heç bəyənmədim. Amma ki, içinin ədviyyatları çox qəşəng idi. Elə demək olar ki, heç... Mən biberdən dadım, bir də pomidor, özür istəyirəm, badımcanla. Bişməmişdi. İçi biraz şeyliyi vardı. Və Səbinə. Səbinə də biraz duzsuz idi, nəinki də məndə. Eyni idi, yəni ki, eyni dad idi. Mən də öz səhvimi boynuma alıram ki, biraz az tökdüm duzu. Qorxdum ki, duzlu çıxar. Məndə şiddi. Oy, çox şiddi. Bəlkə ətdə yaxşı qarışdırmamışsın? Yox, şiddi. Eyni qaydada vurdu bax. Bir amamı şiddi. Mən atdan artıq çox dönmüşdüm. Şid çıxıb. Badmıcan şiddi. Sən qatmamışdın biraz istiyordu bu. Mən? Hə. Hansınızsa qatmamışsınız? Duzunu da qatmışdım. Yox, duzunu da qatmışdım. Sən ödünü yuduzdurmağa aparacağım ay günlə. Ötdüyü deyil, xeyr. Bəlkə ola bilər sumaqla istiyordun dadı qarışıb. Sağ ol sənə aşbaz. Ki aşbaz. Bugünkü yeməkdə ən çox Aytən yeməyə çox xoşuma gəldi. Duzu tamı yerində idi. Aygün yeməyində toğu bişmişdi, badımcan bişmişdi, sadəcə şit idi. Öz yeməyimi də bəyənmədim. Sən nə belə qızardıb qoymuşlar qabağımıza? Ağzı, üzü neçə həftədir sən buradasın, sənin bir dənə yeməyin üçün... Şey çıxmıyıb ki. Mən özüm çiğ qoyuram. Hə, özün çiğ qoyursan. Yaxşı eləyirəm. Sən steak pişirirsən, yoxsa langet? Özüm bilərəm. Sən ev alasın, mən steakdir, langetdir, lahmacundur, pizzadını hazırlayıram. Steakdən lahmacunu bir yerə qarışdırma, ayrı-ayrı menülardır. Əcəb eləyirəm. Aygün yenə öz bildiyini eləyirdi. Mən onun demək olar ki, yeməyinin dadına baxmadım. Çünki sonradan baxdım. Duzsuz. Və... Tamsız. Səbinənin də yeməyində sumağı çox idi, duzu yox idi. Demək olar ki, özü də dedi ki, duz şiddi yeməyim. Səbinənin yeməyində daha nə deyim, duzsuz, turş, bu da belə. Qaldı ki, öz yeməyim özümə görə çox dadlı idi, qızları bilmirəm. Rəqib olduğuna görə deyəcəklər pisdir, amma mənim üçün əlaydı. Özümə qiymət qalmış olsaydı, özüm-özümə də qiymət verərdim. Beşkəlin paltar yuma sexi işinə başlayır. Ay, bəli. Doğrudan da bugün iş demişkən, növbəti və sonuncu işimiz paltar yumaq olacaq. Əslində, ağ yuyub. Qara sərmə ehtimalı da var. Qara demişkən, bax bu qara-qara ləkələr. Qara yiyib qara sərədir. Mən bilmirəm, palçıq ləkələridir. Ay, bu yayın üstüsündə. Bunlar bu palçığı hardan tapdılar?
mən bilmirəm. Aha. Vəziyyət o qədər də belə deyim, acınacaqlı deyil. Baxır, nəyə necə yuyacaqsınız? Yuya bilirsən də paltar. Heç yumamsan, bu paltar deyil əslində. Pərdədir, amma bilmirəm, gedəcə elə kəsi yayıb. Pərdə əsaddır. Gedər, gedər, o sənindir. Belə, ümumilikdə sizə gəlin vaxt verək. 10 dəqiqə necədir? Yo, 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 vaxtsız, vaxtsız. Yo, mən buna 10 dəqiqə qardamaram, yo, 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 yo. Beləliklə, 20 dəqiqə, getdik. 20 dəqiqə, cəhz uğrunda yarışımız davam edir, həftənin birinci günüdür. Bugün yaylığı kim qazanacaq? Ötən həftə xatırlayırsınızsa, burada ilə həyətdə qurulmuş bizim mətbəxtdə baş verən Aytən Günel savaşı sonda ilə Günelin bu yarışı tərk etməsi ilə nəticələndi. Bilirsiniz və əvvəla qeyd etdi ki, əhvalım pis oldu, bu oyunu, bu yarışı tərk edirəm. Amma qayıdacam, qayıtmadı. Müsahibəsini də eşitdiniz. Belə, üç qızla hal-hazırda biz yarım finaldayıq. Kimdir yarım finalda olan? Hələ də başlayandan bu vaxta qədər ekstra yaylığı saymıram. Ondan başqa bir dənə yaylığı almayan Aygün, bax, şans, bəxt bundan gedir Aytən və Səbinə. Beləliklə, üç qız yarım finalda. Bax. Səsin çıxmır, Aygün. Nə ayırmalıyam, qordan danışmalıyam. Gönüm. Mən sənin yerin olsam, oynayam, paltar yuvardım. Niyə? Çünki rək qaçsan, ax, ona görə. Oynamağın paltar yumağını dəxil var. Niyə ki? Hələ bu üçünə baxsan, saman altından su yeridən. Düz eləyirsə, mən də sevirəm. Əslində, mən həmişə belə ağır adiyallar belə nəsə olanda ayaqlayırsan, onda təmiz olur. Vaaay, 2 dəqiqə yarım qalır. 2 dəqiqə yarım. Cəl, sən kimi gözləyirsən? Məndə 2 dəqiqəyi nə alındıra bilərəm ki, bu qədər vaxt alındıram mədəm. Bilirəm, axı. Başa düşmədim. Saxlayırsan yarışı, niyə? Alınmırdan əzərdən. Çox kirlidir. Nə kəsi getmir. Başa, necə yəni? Qızlar da getdi, sən də yox. Saxla görün bunu. Əlin qurudur. Çox sağ ol. Piyan. Niyə alındıra bilmədim ki? Ləkələri sarı-sarı qalıb. Sarı-sarı. Alındıra bilmədim deyəndə bacarmadım dinən. Qızların ikisi də eyni pərdələrdir, eyni materialdır, eyni... Həyətimizin palçığıdır, yəni qonşun palçığı deyək ki, deyək ki, nəsə elədi. Qızım, yumusan, sən burası axıra kimi getmədin, saxla, ləkə zat yoxdur burada, ara çıxardırsan. Ləkəni eləmək üçün, aparmaq üçün biraz əl hərəkət etmək lazımdır. Deyirəm, sən xanım. Bağışlayın da, Aytən eləyəsi deyildi ki, sən yerə, bunu deyirsən. Elə ləkə var ki, bunun özüm deyək, gəlin, gedir, nə var ki bunda? Nə qədər əlləşdim? Niyə? Mən Və bunlar hara gedir? Hə? Allah, hamısı gedir. Peşinə, yarım çıx. Bizim qızımız saxladı. Aytənin, Aygünün daha doğrusu işi alınmadı. İki qız isə artıq yekunlaşdırır. Vaxtımız da bitdi, 20 dəqiqə. Və... Qaç. Qaçdıq. Qızlar sonuncu dəfə Aytən suya çəkir və sərir. Neyiniyir? Carıyıb. Pərdələrimizi carıyıb, car çəkirik onu asmağa. Siz də baxın, görün, Elmira xanım artıq bu iki qızın işindən kimin yuduğu pərdəni bəyənəcək. Və salam. We'll be right back.
ağacın kölgəsi də düşür. İstəyirsiniz? Adam dəqiq qərar verə bilmir o ləkələr, zatlar. Əslində, üst tərəfi buradır. Fərqi yoxdur. Ləkə bu yandan da bilinir, o yandan da bilinir. Ləkə olanda bilinəcəkdir. Deyir ki, bacarmırsan, bacarmırsan, gözsüz bacarsız və yaxud da ki, elə Səbinənin özü. Səbinə deyilə Aytənin əlində baxdı yududa. Aytən necə iş görürdü, necə eləyirdi, hətta asmağına belə. Sonra gördü ki, Aytən Səbinə deyilə asıb, yanından götürüldü, götürdü şpulkalarını. Aytənin əlinə baxıb yudum, amma bunu bacardım. Amma Aygün, sən heç nə eləmədin, həmişəki kimi. İnşallah bu həftə sən çıxarsan, canım qurtular. İnşallah. Bax, onu istəyirəm. Səninki hanı Aygün? Başa düşmədim, ay qızım. Getmədi, bir kirlər almış. Əslində gedib yaxşı yumamışsan, istəməmişsən. Yox, nə qədər bacardım ki? Necə ləkəsi getməyib? Bən o qızların ləkəsi başqaydı. Səninkinin ləkəsi başqaydı. Onlar necə aparıblar ləkələri? Həm də vaxt az qalmışdı. Yaxşı, sən Allah, bəhanələr gətirmə. Xahiş edirəm. Bundan sonra denə, mən bacarmadım. Amma bəhanələr gətirmə. Vaxt az qalmışdı. Mənimkinin ləkəsi çoxudur. Ay, belə idi. Onların heç birini demə. Denə, bacarmadım. Vəssalam. Bu qədər. Həmşəki kimi çox danışan və az iş görən Aygün xanım. Bu da sənin yuduğun paltar. Hər şeyi bilirəm, bilirəm, onu eləyirəm, bunu eləyirəm, eləyirəm, eləyirəm. Amma elədiyin heç nə yoxdur axı ortada. Mənim pərdəm, sənin pərdən. Bacar da görüm də. Gülürsən elə, danışırsan, gülmə. İş gör. İş gör və qalib ol da. Bacarmırsan, səni yola salım. Get bala, get evdə otur, çay iç, mənə bax. Aytən deyir ki, get evdə çay iç, heç nə bacarmırsan. Sən bildiyindən bacardığını ayrı, mənim bildiyindən bacardığımı ayrı. Onun görürdə sakit ol. Nə qədər ki, dinmirəm, ağın çıxartma. İlk iş günümüzdür bugün, həftənin birinci günü. Yaxşı başladıq, hə, qızlar? İstidi, hava istidi, nə etmək olar? Amma buna rəğmən biz beş gəlin komandası olaraq yarışırıq. Tək qızlar yox, elə hamımız. İki mən qarışıq. Elmə xam, siz də yarışırsınız burada? Xeyr. Yarışmırsınız. Mən baxıram, tamaşaçıya. Bəli. Elmirə xanım tamaşaçıdır və bugün elə tamaşaçı olaraq Elmirə xanımın qızların yəni işini izləyib, qızların gördüyü işi. Yəni, Bolmart'da mən artıq həbər verdim Elmirə xanıma ki, biz konfet paketlədik. Orada Aytən irəlidə oldu. Yenə də Aytən. Bə, Aygün. Aytən. Burada gəldiniz. Mətbəx oldu, yemək bişirdiniz. Elmirə xanım dadına baxdı və nəhayət pərdə yudus. Sən onu yuya bilərdin, qızım. Niyə yumadın, onu mən deyə bilmirəm. Elmirə xanım sənə sual verəcək. Çünki mən Elmirə xanıma bir şey deyim ki, belə yarımçıq qoyub duranda dedim, nədir? Deyir, ləkədir. Baxdım ki, sarı ləkədir, sarı ləkələr. Elmirə xanım, elə belə eləməklə, sarı ləkə getdi. Eləmək lazımdır da. Yəni, niyə özünü işə vermirsən? Bu qız gördün, nə nədir? 10 dəfə onu yuyucu vasitədə belə elədi, ağab bax. Həmçinin də bu. Belə eləyirdi, belə əyağına kimi dayı tapdaladı, dayı 10 dəfə onu suya çəkdi. Sən işə vermirsən özünü. Niyə başa düşmürəm? Dırnaqların, vay heyfin gəlir, nədir bugün də? Bu nə məsələ idi? Bugün nə dırnaq mübahisəsi idi, bir-birinizi qırırdınız. Elmirə xanım səndən soruşmuşdu da uzun dırnaqlar. Prost oldu, mənim işə xoşuma gəlmədi ki, mənim adımı da verdi orada. Saçını yıx. Dedi ki, Səbinənin dırnaqları da uzundur, Səbinə də dırnaqı idi, yəni o sözü mənə ləzzət eləmədi. Yəni, sən özüvə cavabdeh olmazsa, öz adı özün çək. Sən cümləni bilmirsən, mən nə demişəm. Elmirə xanım qayıtdı, dedi ki, sən bu dırnaqlarla hazırlayacaqsan yeməyə, mən dedim ki, əlcəyə taxacam. Qayıtdı, dedi ki, əlindən çıxarsan əlcəyə, mən o yeməyin dadına baxmayacam və saymayacam. Mən dedim ki, Səbinənin də dırnaqları elədi. Səbinəni de, sənin adın heç olmayıbdır. Yox, o dedi Elmirə xanım. Yox, o günəli dedi. O günəli dedi, dedim, sən özünü günəllə müqayisə eləmə. Günəlin dırnağı ola bilər də, əlcəklə o çox gözəl işləyirdi də və hər şeyi də eləyirdi. Yəni, mən sənin adını işitməmişim.
qız verib də adını verməyib, indi sən özün bilərsən. Şəxsən mən eşitməmişəm, mən Günel eşitmişəm. Başa düşdüm, amma mən eşitmişəm. O sözün mənə ləzzət eləmədi, sevmədiyim bir şeydir. Niyə başa düşmədim? Sən özü elə demişəm də, arxamca danışmışam. Arxamca danışmamım səni, sənin dırnağından söhbət gedirsə onda, sən durub mənim adımı çəkməməliydin ki, hə, Səbinə də dırnaq eləyib də. Günel də adını çəkmişəm, onda Günel də hücumdan gəlsin oradan ki, ay, mənim adımı niyə çəkmişəm? Və mənim xoşuma gəlmir, çəkmə mənim adımı. Nə olsun, adın qızıldandı, adını çəkirəm də. Sevmirəm. Nə olacaq ki? Sevmirəm. Arxanca nəsə danışmamışam, bir şey eləməmişəm, adını çəkmişəm ki, Səbinənin də var. Sevmirsən, sevmə. Aygün, sevmirəm. Sevmirsən, necə belə mənə dindirmə, başa düşdün? Xoş deyiləm, dindirmə. Necə ki, mən sənin adını çəkmirəmsə, sən də mənim adımı çəkmə. Sən mənim adımı faktiki çəkirsən, indi çəkdin. Ayla, İndi çəkməliyəm də, çünki sən demirsən, sənin adını çəkirəm də. Yaxşı eləyibdir. Ay, sənin adını çəkin. Söhbət ondan getmir. Sən ad çəkə bilərsən. Amma müqayisə eləmək düzgün deyil. Hər kəs özünə cavab verdi. Onun adı Səbinədir. Mən onun ünvanına deyəcəm, sənin adın Aygündür, mən sənin ünvanına deyəcəm. Onun da adı Aytən, Günaydı onun ünvanına. Yəni, hərənin öz ünvanı var. Narahat olmuyor. Aygün, bir tənə sual verim sənə. Ümumiyyətlə, yarışa qatılanda, insan harasa gedəndə qarşısında məqsəd olur. Sən bu yarışa niyə qatılmısan? Alınmırsa, mən nə edə bilərəm? Alınmır. Buyur. Çox üzrün. Əgər alınmırsa, iki ay bundan qabaq gəlmişdin, alınmırsa, onda niyə gəldin beş gəlinə? Bu bir. Niyə gəldin və mənim niyə əsəblərimdən oynuyursan? Özür bilərəm, gəlmişəm, yaxşı edirəm. Aygün, sakit durma. Sən də dil açdın, balaca dil açmadım. Sadəcə mən buradayam. Günəli yola verdik, Günəli də mənim əsəblərimə toxunur. Sən bir dəqiqə, Sən də dil açdın nə? Balaca qarğa. Yəni, sakit qarğa. Qarğa niyə deyirsən ona? Çünki həmişə qarğalar sakitcə durur, sonradan nəsə yem görəndə cumur ona. Qarğa görmüsən, necə olur? Çox sağ ol. Sən də sağ ol. Sən yerimi mən üzr istəyirəm. Nə isə, bir-birinizi niyə təhqirə keçirsiniz? Yox, Emrə xan, təhqir eləməsin, mən də eləməyəm. Mən sənə təhqir eləyəm. Sənə söyürəm, sənin əsr deyirəm, artıq söz deyirəm. Az bişirdiyin yeməkdən danışıram mən. Mən yaxşı eləyirəm. Yaxşı eləyirsən. İndi görəcəm mən səni yeməyəcəm. Görə elə bişirdiyin yeməklərə nə qiymət veriblər, elə Aygün sənlə başlayırıq. Aytən sənə bir verib. Səbinə də üç verib sənə. Səbinə. Aytən sənə 3 verib, Aygün də sənə 4 verib. Aytənin özünə gəlincə isə Aygün 4 verib, Səbinə 5 verib. Ümumilikdə qiymətlərin yaxşıdır. Belə müzakirə etdiyi normal bir şeydə hər öz fikirlərini bildirdi və indi 3 işin nəticəsi. Bugün yaylığı kim qazanacaq? Həftənin birinci günü. Bilirsiniz ki, artıq ötən həftə elə də bolluca yaylıqlar qazanmışdınız ki, hamısı sıfırlandı. Xüsusən də sənə aiddir. Sıfırın nəyə sıfırlansın, heç nə. Yaylıqsız keçdin, elə mi? Halaldır. Buyurun, Elmirə xanım, can, buyurun. Çox sağ olun. Walmart-da getmişdiniz, konfeti doldurmuşdunuz, qablaşdırmışdınız. Niyə eləyə bilmədin, Aygün? Yenə də həm ləngiydim, həm də aparatlar işləmirdi. Sənə düşən aparat? İşləmirdi. Sən o zadva danış. Görsən, mən Elmirə xanıma deyirəm belə, işləmirdi. İşləmirdi, ona görə məndə 12 dənə oldu da. 3 aparatdır, Elmirə xanım, işləyirik, bunlar tələskənliyindən işığı gözləmirlər, yansı. Bunlar belədir, işləmir. Onu saxlayan kimi bir neçə saniyə gözləyir, işığı yanacaq da. Bilirsiniz, bunlar haqsız danışır. İşləmirlər axı, işləmir. Yaxşı, haqsız danışırıq. Bir cədək, Mətənə xanım, mənim konfetimi niyə uğramaq istəyirdin? Mən uğramaq istəyirdim. Mən sadəcə baxırdım. Mətənət xanım oradan deyirdi ki, ay gün, neynəmək istəyirsən? Sən elə bilirsən, mən köram görmürdüm. Sən mənim konfetimi uğramaq istəsəydin, mənim konfetim sənin konfetindən seçilirdi. Gəlb gözlüvü çıxardıb konfetimi götürəcəkdim. Bəsdir. Mən sual verirəm, cavab verir. Siz niyə qarışırsınız hər işə? Hə, niyə eləyə bilmədin? Bax onun səbəbini. İşləmirdi aparatlar. Bəli, işləmirdi. Niyə sənin baxdığına düşən aparat işləmirdi? Birincisi... Mətənət xanım, orada nəzarət eləyin də. Aygünün baxdığına düşən aparata nəzarət eləyin ki, işləsin. Bir dənə üçün seçdiyim. Mən niyəsə götürdüm, dedim, aparatda yoldaş Zülümovdur. Hə. Hə, məsələm, elə belə iş gəlib baxanda olmadı. Olmadı, alınmadı. Belə, belə bir şey. Sən niyə eləyə bilmədin? Neçədən eləmişsin? Sən neçədən? 12 dənə. Bir dənə səndən az eləyib. Həm də məndə çox zirsirəm, karıqqanın içində az qalmışdı. Qara şokolat idi. Onun şokolatları bitdi. Hə,
Hə. Yarımçıq qalıb. Üz, o üzürlü sayıldı da. Nə qədər idi səndə? 11 dənə. 11 səndə? 12. Hə, hə, bunda bitdi Allah var adamın üstündə. Sonra gəldik burada, pərdə yumuşdunuz. Niyə yuya bilməmişdin qızım? Bacarmadım. Niyə? Ləkəsi yəni çətindir. Çalışdım, getmədi. Bəli, mənim üçün çətindir. Mədə nə deyə, belə-belə edirsən, gedir də. Sən al, o nə palçığı, yağ deyil bir şey, tamat ləkəsidir. Palçıqdır da, gedir, palçıq ləkəsi gedir, qızım. Yox, pərdən aşağı hissəsində, Mətən xanım, getməyən ləkə vardır. Getməyən ləkə nə Elmirə xanım bilir və biz deyirik ki, palçıqlamışdıq. Ona görə də həvəsdən düşdüm, eləmədim. Ay, balam, yalan deyir. Sadəcə olaraq yuya bilməmsin. Qızların ikisi də yaxşı yumuşdu. Təmiz idi, bəyəndim. Gəldik sizin mətbəxinizə, qızlar. Əslində, mən o yeməkdən bişirməmişdim. Birinci dəfə idi görürdüm. Belə götürəndə, nə bilim, bəlkə də siz haqlısınız. Bəlkə də o elə bişməli idi. Badımcanın elə ağız hissəsində bir damcı ət var idi, vəssalam. İçini tam doldurmamışdınız. Bu belə. Bilmirəm. Bax, ona görə də demirəm. O, axıra kimin oyulub dolmalıydı, yoxsa elə üzdən nəsə ağzına qoyulmalıydı, bağlanmalıydı. Onu mən bilmirəm. Bilmədiyim üçün də mübahisə eləmirəm. Biz yəni, elə gördüyüm, ilk dəfə edə bişirirdik. Gördüyüm şeyi deyirəm. Ayın tuzsuz eləmişdin, düzdür. Doldurmuşdun, zəhmət çəkmişdin, doğramışdın. Amma tuzsuz eləmişdin, çox tuzsuz eləmişdin. Elədi Səbinə, səndə də duzsuzudur. Niyə atmamışdınız? Ümumiyyətcə, bilirsiniz, badımcan xörəyidir, ət xörəyidir. Bunlar duzdu, istiyotdu, bunu sevirlər ki, dada gəlsinlər. Bilmirəm, mən Aytəndə bəyəndim. Düzdür, sən də əziyyət çəkmişdin, doldurmuşdun, pis görünmürdü. Amma dadı Aytəndə yaxşı idi. Dadı, əsas dadı, yeməyin dadıdır. Belə. Beş gəlin dağlar qoynuna üst tutdu. Mənim günümə bax da. Qızlar tapşırıqların ötəsindən gəlmək üçün çox çalışdılar. Lahıç sakinləri beş gəlindən nələr söylədilər? O birisi qadın nətər qəddarır? Sabah. Varma.